hakim oxuyanda da mən etirazımı bildirdim. Dedim o saxta. Onlardan da artıq şübhə eləyirəm ki, həqiqətən də mənim övladımın bədəni olduğu üçün mənim bədən 5 il sonra canlı olaraq qarşıma çıxdı. Amma daxili orqanların heç biri yox idi. Yəni çıxarıb satmışlar. Bu necə müəyyən elədilər ki, sonu gəldi çıxdı, ağciyər çatışmamazlığına ölübdü mənim övladım. Mən məhkəmədə də etiraz elədim ki, siz dəvət eləmişsiniz birinci dünən üçün, biz gəldik. Birinci diskə siz burada da göstərmişsiniz, keçən həftənin ikinci günü. Bəs ikinci diski nəyə görə bizə, yəni sanki şükür qaynan diski təmiz silmişlər. Hakim dedi ki, bizə elə gəlibdi. Dedim, möhkərəm hakim, biz uşaq deyilik. Bizim hüquqi savadımız olmaya bilər. Amma siz ona baxış etmədən ömrü boyu bizə onu təqdim etmərsiniz. Nəyə görə siz onu plus da ki, saat 11-dən saat 2-yə qədər bizi gözlətdiniz ki, ikinci diski verəcək, baxacaq. İkinci diski də siz o 3 saat ərzində nəyə nədirsə, mən açıq dedim. Dedim ki, indi də deyirəm. Bakı hərbi məhkəməsində saxtakarlıq var. Hakimlərdən biri etiraz elədi ki, deyirsiniz, ya mən silmişəm. Dedim, mən immunoy siz demirəm. Şəxsən siz demirəm. Kimdirsə, Bakı hərbi məhkəməsində bu işi görürlər. Ki, bizim bu işləri saxtalaşdırsınlar, gerçəklər ortaya çıxmasın. Hər şeydə öz istədikləri kimi eləyirlər. İndi yuxarının əli var orada, 100% ki var, əli var deyəndə, 100% ki orada əli var. Necə sildirirlər, nə edirlər, onları hələ ki bizə qaranlıqdır. İnşallah ki, gün üzünə çıxacaq bunlar, hamısı gün üzünə çıxacaq. Noruzay Bəhrizi oxuyur ki, yüngül xəsarət. Yüngül xəsarət nədir İraq dilindən? Bu dəqiqə, bu dəqiqə o uşaq ölüm döşəyindədir. Anası onun üstündə bilmir nələr çəksin. Yəni o qədər anasından, özündən çox bu dəqiqə anası işçidir. İşkəncə çəkir. Amma mən orada etiraz elədim hakimə ki, siz Bəhruz Noruzovu nəyə görə qəbul edirsiniz ki, siz yazmasanız da sizə təqdim ediblər yüngül xəsarət. Bu insan ölüm ayağındadır, ölüm döşəyindədir. Siz nə cür bunu qəbul edirsiniz? Mənə qatil dedi ki, etiraz elədi ki, sən onun valideyni döyürsən. Mən də çöndüm, dedim, mən Bəhruzun da valideyniyəm, Əhmətliyin də valideyniyəm, hamısını. Burada zərə çəkmiş hər kəsin atasıyam mən. Mənim övladım ölübsə, bu qədər də övlad qazanmışam, amma haqq ədalət yerini tapsın. Bu qədər saxtakarlıq olmaz. İstər baş buraxırlıqdan, istər onun təşkil elədiyi ekspertlərdən, istər hərbi məhkəmədən, hamısında saxtakarlıq var. Mən narazıyam şəxsən. Orada biz etirazımızı bildirdik, sonra Vüsal Ələsgərovun vəkili bizə qayıtdı ki, siz məhkəmədən də narazısınız, bunlardan da narazısınız. Və siz nə istəyirsiniz? Dedim ki, bəli, məhkəmədən narazı olaraq. Ona görə ki, günahsız insanları vətən xaini adı altında işgəncə verən Vüsal Ələsgərov və onun komandasına 274-ü qoymayıblər. Biz ona narazıyıq. 120 maddəni qoymayıblər, 274-ü qoymayıblər. Ona görə əlbəttə ki, biz narazı olacaq. Ədalət varsa, o maddələr onlar üçün qoyulmalıdır.